Gənclərin həqiqi hərbi xidmətə çağırılması haqqında ölkə başçısının sərəncamının icrası davam etdirilir. Xəzər rayonunun Mərdəkan qəsəbəsində də çağırış yaşı çatan gənclərin bir qrupu ordu sıralarına yola salıb. Gənclər aprel zəfərinin il dönümü günlərində həqiqi hərbi xidmətə yola düşdüklərindən qürur duyduqlarını bildiriblər. Yola salma mərasimlərində iştirak edən veteranlar, ağsaqqallar, çağırışçılara vətənin layiqli əsgəri olmağı, torpaqlarımızın keşiyində ayıq-sayıq dayanmağı tövsiyə ediblər. Tədbirdə hərbi vətənpərvərlik mahnıları səsləndirilib, sonda çağırışçılar Azərbaycan bayrağının altından keçərək hərbi hissələrə yola düşüblər.